Salam hörmətli izləyicilərimiz. Bu gün mən sizə 90 kvadrat Heydər Əliyev prospektindən 100 metr içəridə bir bina evi təqdim edirəm. 5 nömrəli məktəbin yanında. Binamız birinci mərtəbədə yerləşir, birinci mərtəbədə. Yaxşı evdir, təmirli evdir. Buyurun təqdim edeyim sizə. Elə girən kimi burada sanuzel sanitar qovşaqdır. Bax burada mətbəxdir. Bura mətbəxidir. Burada belə bir otağımız var. Yataq otağıdır, yəni istifadə elə olunmur. Hörmətli izləyicilərimiz, bax burada belə bir geniş qonaq otağımız var. Qonaq otağı kifayət qədər genişdir, normaldır. Pəncərənin qarşısı var, belə açıqdır. Bax, burada bir dənə yataq otağımız var. Yataq otağının da pəncərəsi yaxşıdır, yəni gün tutan yerdir, əla bir yerdə yerləşir. İki nəfər. Hə. Müqavilə bir şirkətin adına. Ben onu öyrənmişəm. Bunu tikən deyir ki, alan olsa yazaraq onun adını. Hörmətli izləyicilərimiz, evimiz Heydər Əliyev prospektindən yaxında yerləşir. Sənəd müqavilədir. Müqavilədir. 90 kvadratlı 100 min manata çıxdı satışa. Real alıcıya cüzi endirim olunacaq. Sağ olun, kanalımıza abunə olmağı unutmayın.